sağlığın ve sənət əsir. İşte. Kamera. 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 Ne yaxşı. Ne tər? Ne asır? Niye hel olur ki ay kız? O həkim səhnədən gəlir. Nədir o? Elə şey olur. Hər əməliyyat adam ölür. Ha. Yetin ol. 4-2-1 verir. Etazonu proses atın. Ondan burada işləyirəm. Ey yarış olanlar var işte. Ha. Bu ne işte? Bu ne? Allahım. Boy görüm, dağ ayıram, baba, nəcə verirəm, gələ bilirəm.